Sabahın xeyir Azərbaycan, sabahınız xeyir olsun əziz dostlar. Bugün tarixdə yenilənmə günüdür. Biz az əvvəl həmkarımla yenilənmənin növlərindən danışırdıq. Kimsə deyir ki, mən bugündən yenilənirəm, yeni vərdişlərə başlayıram və s. Kiminsə üçünsə yenilənmə enerji praktikaları ilə və bir çox yeni-yeni praktikalarla bağlı olur. Əziz dostlar, bizim bugün studiyamızda müzakirə eləyəcəyimiz ilk mövzumuz da elə bu fikirlərə uyğundur. Çünki osteopatiyadan danışırıq. Düşünürük ki, burada əl enerjisinin xüsusi bir mənası var, bir ağırlığı var. Və əlbəttə ki, bu işlə məşğul olan insanın köməyə əlləri və təbii ki, əllərindəki enerjisi gəlir. Amma daha detallı yəqin ki, bizim həkim qonağımız özü bu barədə məlumat verəcək. Bir sözlə, biz danışırıq bugün osteopatiyadan, bədənin anatomik, fizioloji və mexaniki tamlığını necə qoruya bilərik bu barədə suallarımızı qonağımıza ünvanlayacaq. Osteopat Elfanə Süleymanova qonağımızda. Elfanə xanım, xoş gəlmişsiniz. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Təşəkkür edirəm. Sizin auranız da çox gözəl. Təşəkkür edirik, qarşılıqlıdır. Ümid edirəm ki, söhbətdən sonra bu biraz da güclənəcək. Təklif edirəm ki, Elfanə xanım, gəlin elə bizə və tamaşaçılarımıza da əvvəlcə o haqda deyək ki, osteopatiya nədir? Osteopat kimə deyilir? Onun funksiyası, vəzifəsi nədən ibarətdir? Osteopatiya əl ilə aparılan bir müalicə üsuludur. Ümumiyyətlə, osteopatiyada bədənə, zehnin, beynin və bədənin vəhdəti şəklində baxılır. Əgər bir insanın orqanlarından hər hansı biri öz yerində deyilsə, bu artıq orqanizmdə müxtəlif xəstəliklərə gətirib çıxara bilər. Osteopatlar isə anlaşılan dildə sizə izah etməyə çalışıram ki, əlləri vasitəsilə bu öz yerində olmayan, anatomik olaraq öz yerində olmayan orqanı öz yerinə qaytarır və nəticədə sağlamlıq baş verir, orqanizm öz-özünü bərpa edir. Yaxşı, bəs hansı növ daha konkret desək, məsələn, xəstəliklərin müalicəsində osteopatiya köməyə gəlir. Siz dediniz ki, bəlli orqanlar əz yerində deyilsə, bu aydın oldu, daha dəqiq desək. Və bir də maraqlıdır ki, osteopatiyanın tətbiq olunduğu sahələr konkret olaraq varmı, hansılardır? Ümumiyyətlə, çox geniş sahələr var. Yeni anadan olan uşaqlardan tutmuş, yaşlı insanlara qədər bir çox xəstəliklərdə effektivdir. Ən çox onurğa xəstəlikləri, skolioz, kifoz, yasta ayaqlıq, migren, fəqərası disk yırtıqları və müalicəyə tabi olmayan baş ağrılarında çox effektivdir. Yəni, onun üzərindən artıq insan orqanizmində baş verən müxtəlif daxili orqan sallanmaları, mədə-bağırsaq problemləri, müalicəyə tabi olmayan arterial hipertenziyalar kimi xəstəlik müalicəsində osteopatiya uğurla tətbiq olunur və nə çox təəccübləndirir insanları ən çox o ki, sadəcə əllə toxunmaqla heç bir dərman vasitəsi istifadə etmədən bir çox ağrılardan azad olmaq mümkündür. Siz sanki harada xiromantlar kimi o nöqtələrə basaraq, o nöqtələri hiss edərək, masaj edərək buna nail olursunuz da. Bəs maraqlıdır ki, Elfanə xanım, bunun zərərli tərəfləri varmı, hansısa əks göstərişləri varmı, kimə bunu eləmək olmaz daha doğrusu? Əl ilə tətbiq olunan müalicə üsullarının ən zərərsizi və ən faydalısı, ən tez effektiv olanı osteopatiyadır. Çünki burada toxunuşlar çox incədir. Bəzən hətta o qədər incədir ki, kənardan görünmür ki, biz osteopatlar nəsə bir müdaxilə edirik. Məsəl üçün, sadəcə başını tutub dayandığımız hallar olur. Halbuki həmin halda pasiyent yuxuya gedir. Yuxudan oyananda artıq ağrılardan azad olmuş olur. Bizə belə çox qısa da olsa, əyani nəsə göstərə bilərsiniz, osteopatik müalicə necə edilir? Gəlin məhkəmdə olaraq. Qarşınızda Azər Süleymanlı Bəlman xanım. Adətən osteopatiya prosedurası 1 saat davam edir. Çünki orada bədənə bütün baxılır. Biz sizə hissə verir. 4x-də gedəcək də bu proses. YouTube-da 2x-i. 2-3 dəqiqə məsələn müddətində. Ən çox insanların narahatçılıq yaşadığı nahiyyə boyun nahiyyəsidir. O insanların bəlkə ilk sırasında gedənlərdən bir mənə. Boyun nahiyyəsində birinci boyun fəqərəsi adətən problemli olur və bir çox insan özü də müəyyən edə bilər. Məsəl üçün, saçın bitdiyi nahiyyədə, boynun başladığı nahiyyədə əl ilə toxunarkən burada bir gərginlik nahiyyəsi görə bilir bir çox insanlar. Bu gərginlik nahiyyəsi o deməkdir ki, atlas, yəni birinci boyun fəqərəsi burada bir blokdadır və blokda olduğu üçün beynin qan dövranı orada normal olmur. Bəs blokun olma səbəbi nədir? Düzgün yatmamaq, gərginlik, iş? Bilmirsən, sən bloku niyə görədir? Telefonlar. Yəni, bu sırf fiziki başın
uşağın quruluşu ilə bağlıdır, yoxsa eyni zamanda da iş gərginliyi ilə bağlı? Belə imkan olar. Ona görə demirəm. Söhbət ondan gedir ki, yəni ki, iş rejiminin gərginliyinə görə əslində nəzərdə tuturam. Əziz tamaşaçılarımız, üzr istəyirəm. Bu adətən uşaqlarda anadan olarkən yaranır və həmin anlanda qalır. Sonra isə pis vərdişlər, düzgün yatmamaq, hərəkətsiz oturmaq, yəni parta arxasında uzun müddət oturmaq və s. kimi hallar, telefondan uzun müddət istifadə artıq blokun davamlı olmasına səbəb olur və nəticədə həmin o bloklar artır və insanlarda ağrı və müxtəlif diskomforta səbəb ola bilir. Elfanə xanım, siz neçə ildir bununla məşğulsuz? Artıq 10 ilə yaxındır, 2014-cü ildən, bəli. Əhsən, bəs maraqlıdır ki, ülkəmizdə insanlar buna necə yanaşırlar, buna necə qavrayırlar, nə qədər bu 10 il ərzində həvəs artıb bu sahəyə? Biz təzə başlayanda çox az insan məlumatlıydı, hətta deyirdilər ki, siz nə edirsiniz, masaj edirsiniz, çoxsu soruşurdu, enerji göndərirsiniz, müxtəlif suallar olurdu, lakin bu bir elmdir və ilk dəfə Amerikada 1874-cü ildə yaranıb, Azərbaycanda 2014-cü ildə mənimlə birlikdə 13 osteopat birlikdə başladıq, ilk pionier osteopatlar olduq, hal-hazırda sayımız artmaqdadır, müxtəlif dərslər, tədrislər birlikdə tətbiq olunmaqdadır. Çox maraqlıdır ki, bizdəki osteopatlar harada necə yetişir Elfənə xanım? O dediniz 2014-də 13 osteopatla yola çıxdınız da, belə deyək. Bəli, biz Rusiya Osteopatiya Məktəbinin tələbələriyik, Sankt-Peterburq Osteopatiya İnstitutu tələbələriyik. Daha sonra əlbəttə osteopatiya 4 il yarımlıq bir təhsildir. Həkimlər öz həkimlik fəaliyyətini davam etdirirlər 4 il yarımlıq təhsildə və diplomdan sonraki təhsillərimiz də hal-hazırda yenə də davam etməkdədir. Bu Latviya, Fransa, yenə Türkiyə, Almanya kimi tədris məktəblərində təhsil alırıq. Bəs, məsəl üçün, sizin praktikanızda yəqin ki, bir çox maraqlı hadisələriniz olub. Elə insanlar olub ki, osteopatiya sahəsində belə deyək ki, çox ağır xəstəliklərdən qurtulublar, olan həyatı dəyişir və s. Belə bir hallarla bizimlə bölüşə bilərsiniz. Məsəl üçün, tez-tez rastlaşdığımız odur ki, insanlar baş ağrılarını nəzər çəkən insanlar özləri göstərir ki, ağrı kəsiciləri, yəni çantalarında olan ağrı kəsicilərdən azad olurlar, şkaflarında olan ağrı kəsicilər artıq atırlar ki, biz artıq baş ağrısını heç hiss etmirik. Bir şey mənə maraqlıdır, İlfanə xanım. Görəsən, həmin insanların sırasında mənim həmkarımı da aid eləmək olarmı? Kimi? Gözümdən çıxan ürəkləri görmürsən. Hiss elədim elə onu. Necə hiss edirsən öz nazər? Bir öz təəssüratlarını bölüş bizimlə. Bax, necə dəyişdi? Həkim özü də əlini toxunduran kimi dedi. Ən gərgin nahiyyədir də mənim üçün boyun arxası və o baş. Çox doğrudan da əla. Bu hələ bizim demo versiyamızdır. Çünki uzanmalıdır pasiyent və bir saatda yaxın davam etməlidir. Bu danışıq, səs yəqin ki, olmamalıdır. Bəli, bəli, tam rahat, relaks vəziyyətdə olmalıdır. Təşəkkür edirəm, həkim. Mən biraz da burada qalsam, qalxa bilməyəcəm. Dəlistək aparmalı olacaq. Bu, dəqiq, belə deyək, bir qoludur, yoxsa alternativ tip sayılır? Alternativ tip sayılır, lakin müxtəlif PubMed kimi geniş miqyaslı tədqiqat səhifələrində artıq osteopatik tədqiqatlar dərc olunmaqdadır. Yəni, bu evidence-based, yəni ki, əsaslı tədqiqatlarla sübut olunmuşdur. Bəs siz özünüz tələbələr yetişdirirsinizmi? Hal-hazırda dayandırmışam, lakin keçən il var idi. Biz gələn aydan artıq bir tədris edəcəyik. Bir də ki, bir məsələ mənə maraqlıdır. Deyirlər ki, insanın hər kəsin əlində biotoklar olur, xüsusi enerjilər olur. Məsəl üçün, elə insan ola bilərmi ki, onun əlində bir o qədər də enerjisi olmaz, amma osteopat olmaq istəsin ürəkdən və bunu öyrənərək buna nail olsun. Yoxsa siz ona da fikir verirsiniz, məsələn? Osteopat, əslində hər birimizin əlində enerji var. Ümumiyyətlə, osteopatiya enerji deyil də, anatomik orqanları öz yerinə yerləşdirmək və burada enerji incə toxunuşlar hesabına olur. Yəni, burada sərt olmaq. Osteopat bədənin fizioloji incəliklərini və sirlərini mükəmməl bilməlidir, onun xəritəsini əlinin içi kimi bilməlidir. Bəli. Məsəl üçün, bir çox insanlar var ki, aritmiyalardan əziyyət çəkirlər. Bu aritmiya üçün müxtəlif dərmanlar qəbul edirlər, müxtəlif cərrahi hətta müalicələri müraciət edirlər. Lakin osteopatlar buna necə yaxınlaşır? Baxın, boyun fəqərə
fəqərəsinin döş fəqərəsinə keçən yeri buna Aha. ki, orada bəzi qadınlarda belə bir əyrilik, şişkinlik də olur. Çıxıntı kimi belə. Çıxıntı şəklində. Bu o deməkdir ki, boyun fəqərəsinin döş fəqərəsinə keçir yerində bizim vegetativ qangriyamız yerləşir, ulduzlu qangriya. Bunu osteopatlar anatomiyanı yaxşı bildiyinə görə bilir ki, həmin nahiyədə blok varsa ulduzlu qangriya deməli zədələnir. Biz həmin nahiyənin blokunu görən kimi pasiyentə sual veririk. Sizdə aritmiya var mı? Pasiyent deyir ki, siz hardan bildiniz? Yəni bu möcüzə deyil. Biz bunu tapmırıq. Sadəcə anatomik bilikləri düzgün bildiyimiz üçün bilirik ki, burada bədənin özü danışır. Bəli, bədən artıq bizə deyir ki, harda nə problem var və sadəcə biz həmin o nahiyəni müalicə edərək aritmiyadan azad edirik. Aydındır. Çox təşəkkür edirik. Təşəkkür edirik. Həm təbii ki, sizin söhbətiniz, qeyd etdikləriniz, həm də ki, o kiçik müddətdəki seansını çox yaxşı təsir etdi. Sağ olun. Uğurlar sizə. Hiss eləyirəm. Redaktorumuz deyir, yoxluyor artıq. Relax. Relax oldum. Əziz dostlar, osteopat Elfanə Süleymanova bizim qonağımız idi. Yəqin ki, məsələn, mənim özüm də çox qısa bir müddət öncəyə qədər osteopat kimdir, osteopatiya nəyə deyilir, ümumiyyətlə, hansı sahədə heç bir məlumatım yox idi. Ümidvaram ki, var idi sıralarınızda belə insanlar, öyrənmiş olduqsa nə xoş bizə.